Gənə quşqa olursan, ay sədir. Tüfəngi yoxlayıram. O de, bir də gördün, desant töhdü qaldıq belə. Ağzını xeyirli aç, ay oğul. Ehtiqadını itirmə. Ehtiqadsızlıq ölümdən betərdir. Sədir, sən danışığına fikir ver. Əzrail. Sən bilərsən, İspəndiyar kişiyim. Niyə belə ləğəb qoyublar mənə bizim uşaqlar? Cəbrail, Əzrail, ikisi də mələkdir. Cəmaatı bu axır vaxtlar çox işlədirəm, bəlkə ona görə. Çayın soyuyur. Bir dayanın görüm. Bu nə ləqəbdir yapışdırırsınız mənə? Haramdır Əzrail. Utanmayın, deyin. Deyin, səbəbini mən özüm də bilim də. Ha, nə oldu?